Xəbər verildiyi kimi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Mədəd Quliyevin Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Mədəd Quliyev Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri təyin edilib. Mədəd Quliyev 1958-ci il sentyabrın 27-sində Gəncə şəhərində anadan olub, 1965-ci ildə Gəncə şəhərində bir nömrəli tam orta məktəbin birinci sinifinə getmiş, 1975-ci ildə Gəncə şəhərində 8 nömrəli tam orta məktəbin 10-cu sinifini bitirmişdi. 1975-ci ildən 1980-ci ilə qədər Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutunda təhsil alan Mədəd Quliyev, 1980-ci ildən 82-ci ilə qədər Sovet İttifaqı Silahlı Qüvvələrinin Ermənistan və Gürcüstanda yerləşən hərbi bazalarının birində həqiqi hərbi xidmətdə olmuşdur. 1980-ci ildə həqiqi hərbi xidmətini başa vuran Mədəd Quliyev Gəncədə Dinamo İdman Cəmiyyətində təlimatçı olaraq çalışmışdır. 1983-cü ildən Azərbaycan Respublikasının daxili işlər orqanlarında xidmət etmiş, 1992-94-cü illərdə terrorizm və banditizmlə mübarizə şöbəsinin rəisi, 1994-95-ci illərdə Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin Yevlax Qazax Regional Şöbəsinin rəisi, 1995-96-cı illərdə Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin Reketlə Mübarizə Şöbəsinin rəisi, 1996-2001-ci illərdə Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin rəis müavini, 2001-2002-ci illərdə həmin idarənin rəisi, 2002-2004-cü illərdə Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin rəisi, 2004-2006-cı illərdə Azərbaycan Respublikasında Interpolun Milli Mərkəzi Bürosunun rəisi, 2006-2011-ci illərdə Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin rəisi vəzifələrində çalışmışdır. 2011-ci il fevralın 14-də isə Mədəd Quliyev Ədliyyə Nazirinin müavini, eyni zamanda da Ədliyyə Nazirliyinin Penitensiar Xidmətinin rəisi vəzifəsinə təyin edilmişdir. Mədəd Quliyev 14 dekabr 2015-ci ildə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi vəzifəsinə təyin edilmişdir. Mədəd Quliyev və Azərbaycan Prezidenti Heydər Əliyevin 26 dekabr 1995-ci il tarixli fərmanı ilə Azərbaycan Milli Qəhrəmanı adı verilmişdir.